Bakıda daha bir marşrut xəttində gediş haqqı Bakı kartla ödəniləcək. Bakı Nəqliyyat Agentliyinin məlumatına görə fevralın 15-dən 44 nömrəli marşrut xətti üzrə hərəkət edən avtobuslarda gediş haqqı ödənişi Bakı kart vasitəsilə həyata keçiriləcək. Sərnişinlərin rahatlığı nəzərə alınaraq Zığ qəsəbəsi ərazisində 2 ünvanda Bakı kartın balansını artırmaq üçün ödəmə post terminalları qoyulacaq. Agentlikdən bildirilib ki, paytaxtın marşrut şəbəkəsində istismarda olan avtobusların 48% naqsız ödəniş sisteminə inteqrasiya edilib. Hazırda gündəlik olaraq 590 min nəfərə yaxın sərnişin naqsız ödəmə sisteminin xidmətlərindən istifadə edir. Sərnişin daşımalarda da naqsız ödənişlərin tətbiqi prioritet məsələlərdəndir və dövlət başçısının tapşırığına uyğun olaraq son 5 ildə bu istiqamətdə mühüm addımlar atılıb. Hazırda gündəlik olaraq 590 min nəfərə yaxın sərnişin, ümumilikdə isə bu sərnişin sayının təxminən 33%-nidir, naqsız ödəmə sisteminin xidmətlərindən rahat şəkildə istifadə edə bilirlər. İş prosesinə uyğun olaraq digər xətlər üzrə də mərhələli şəkildə naqsız ödəniş sisteminə inteqrasiya təmin ediləcək.